Reala baxırsınız, artıq saat 12-ni keçib və biz yeni ili qeyd edirik. Laçın Xankəndi yolunda etiraz aksiyalarının 21-ci günü, 2023-cü ilin ilk günüdür və ekofəallar hazırda yeni il bayramını məhz Laçın Xankəndi yolunda qeyd edir. Onunla birlikdə media işçiləri olaraq biz də buradayıq və biz də yeni ili məhz Şuşada qeyd edirik. Qeyd edeyim ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin Azərbaycan xalqını təbrik nitqidə deməli burada canlı yayımla Laçın Xankəndi yolunda izlənildi. Ekofəallar dövlət başçısının çıxışını izlədilər. Ondan əlavə olaraq atəşfəşanlıq, möhtəşəm atəşfəşanlıq təşkil olundu Şuşada və ekofəallar, həmçinin media işçiləri və digər şəxslər də məhz həmin atəşfəşanlığı da izlədilər. Qeyd edeyim ki, etiraz aksiyalarının 21-ci günüdür və bundan əvvəlki 20 gündə olduğu kimi onlar öz aksiyalarına davam edirlər. Həmçinin bundan əvvəl olduğu kimi yolu həmişə açıq saxlayıblar və açıq saxlamağa da davam eləyəcəklər. Bu gün ərzində, yəni dekabrın 31-də isə ondan çox maşının həm Laçın, həm Xankəndi istiqamətində müxtəlif saatlarda gediş-gəlişlərinə şərait yaratdılar və bu da onların məqsədlərini göstərir ki, humanitar məqsədlər üçün onlar yolu daim açıq saxlayırlar. Azərbaycanlı ekofəalların isə tək məqsədi Qarabağda Azərbaycana məxsus torpaqlarda qanunsuz şəkildə istismar olunan faydalı qazıntılarımızda istismarın dərhal dayandırılmasıdır və Azərbaycanlı monitoring heyətinin ora getməsinə şəraitin yaradılmasıdır. Onların tələblərinin yerinə yetiriləcəyi günə dək onlar öz mübarizələrini davam etdirəcəklər və nəinki yeni il bayramını, hətta lazım gələrsə Novruz bayramını və digər bayramları da burada qeyd edə biləcəklərini bildirdilər. Bizim yeni ildən çatdıracaqlarımız Laçın Xankəndi yolunda etirazların 21-ci günündə çatdıracaqlarımız bundan ibarət idi. Azərbaycan xalqını biz də buradan təbrik eləyirik. Reala baxmağa davam edin. Yeah.